Qurbanlığın şərtlərindən biri də odur ki, qurban kəsmək yalnız buna imkanı olan insanların boynunda haqqdır. İmkanı olmayan adama isə qurban kəsmək vacib deyil. Qurban kəsmək üçün borc pulla heyvan almaq İslamda təqdir olunmur. Çünki bu bayramın əsas mahiyyəti birlikdir. Bəzən bir neçə adam bir heyvanı alıb onu öz aralarında bölüşdürməklə yaxud gedib bazardan ət alıb gətirməklə öz qurbanlarını kəsmiş hesab edirlər. Lakin İslam dininə görə bunlar qurbanlıq hesab olunmur. Hacı Fəxri bildirdi ki, qurbanlıq Allahın buyurduğu qanunlar çərçivəsində edilməlidir. Burada bir neçə məsələlərə diqqət yetirməlidirlər. Qurbanı fərdi qaydada və ya toplu halında kəsmək də olar. Fərdi qaydada qurban kəsən insan, müsəlman, qurbanı kəsərkən necə qayda tətbiq olunursa, toplu halında kəsilən qurbanın da hökmü o cürdür. Ola bilər bir nəfər, iki nəfər, üç nəfər, beş nəfər, birdən artıq bir neçə nəfər bir heyvan kəsmək istəsələr, yəni əvvələ bizə vacib deyil. Məkkədə olan da, həcc ziyarətində olan müsəlmanlara vacibdir. Həcc ziyarətindən xaric heç bir müsəlmana vacib deyil. Qurbanlığın ən gözəl xüsusiyyətlərindən biri də odur ki, burada din, məzhəb ayrı-seçkiliyinə yol verilmir. Bu bayramda istənilən dindən olan yetimin, kimsəsizin və yoxsulun haqqı var ki, varlının imkanından bəhrələnsin. Adi günlərdə yeyə bilmədiyi qurbanlıq ətindən datsın. Qurbanlıq o deməkdir ki, insanlar Allahın xoşuna gələcək bir əməli icra edirlər. Hacı Fəxri qurban ətinin bölünməsi haqqında da danışdı. Qurban əti adətən 3 yerə bölünür. Bir hissəsi sili ərhamın, yəni qohum qəbilədən olan müsəlmanların, bir hissəsi ehtiyacı olan müsəlmanların, qohum olmayıb ehtiyacı olan müsəlmanların, o biri hissəsi isə ailə üzvlərinin. Bu üç əsas hissəyə, yəni o hissələrin hərəsindən də özü istədiyi qədər müəyyən insanlara verə bilər. İslam dünyasının ən müqəddəs bayramlarından sayılan Qurban bayramı bütün müsəlman ölkələrində təmtəraqla qeyd olunur. Elnur Ələkbərov, Nərmin Rzayeva, Vüsal Yaqubov, Lənkəran.